Qaç ay. Laçın rayonu işğal olunanda elimizin, obamızın namuslu, qeyrətli bir xanımı 3 yaşında uşağını sinəsinə sıxıb özünü qayadan atır. Girəli bəylər yazır ki, dağlar o gözələ saxlasın yası, çırpıldı daşlara ömrün aynası, qucağında 3 yaşında balası nə arzuya yetdi, nə kama çatdı, bir gəlin özünü qayadan atdı. Qəzəbdən çatladı dodağı dili, bircə körpəsi idi onun miskili, şu qeyrəti ilə dağlar gözəli ox olub namərdlər gözünə baxdı, bir gəlin özünü qayadan atdı. Bir kimsə yetmədi haya ağladı, baxdı fəlakətə qaya ağladı, yaş döndü gözündə çaya ağladı, dərələr yas tutdu, matəm səfadı, bir gəlin özünü qayadan atdı. Bax elin, bax yurdun faziyəsinə, bir ömrün baharı döndü tərsinə, ilahi körpə harayına, ana səsinə, qartal da zirvədə qaşını çatdı, bir gəlin özünü qayadan atdı. Güreydən gəldi mənə bu yazı, bütün aşıqların ağladı sazı, o dağlar maralı, o dağlar qızı özünə dağ boyda heykəl çatdı, bir gəlin özünü qayadan atdı.